COP29 prezidenti tərəfindən çağırılan qurultay iclası keçirilib, bir sıra sənədləri, layihələri müzakirə olunub. COP29 prezidenti Muxtar Babayev COP29-un sabah başa çatmasının planlaşdırıldığını diqqətə çatdırıb, ötən dövrdə COP29 çərçivəsində aparılan müzakirələr barədə məlumat verib. COP29-un baş danışıqçısı Yalçın Rəfiyev tədbir çərçivəsində bəzi çətin məsələlərlə bağlı irəliləyiş əldə edildiyini, artıq təkliflərin sadələşdirilmiş toplusunu hazırladıqlarını deyib. Bundan öncə keçirilən COP-larda qəbul edilən sənədlərdəki çatışmazlıqlardan söz açılıb, COP29-da qəbul ediləcək qərarlar nəticəsində inkişaf etmiş ölkələrin, inkişaf etməkdə olan ölkələrin üzləşdikləri iqlimlə əlaqədar problemlərin həlli üçün iqlim maliyyəsi ayıracaqlarına inam ifadə olunub, müzakirəyə çıxarılan sənədlərlə bağlı təkliflər irəli sürülüb.